Yerevanda Ermənistan baş naziri Nikol Paşinyanın istefası tələbiyle miting başlayıb. İki sahilin erməni mətbuatına istinadən verdiyi məlumata görə Respublika meydanında keçirilən mitingə siyasətçilər, ictimai xadimlər, mədəniyyət və incəsənət nümayəndələri qatılıb. Aksiya iştirakçıları bütün vətəndaşları mitingə qatılmağa və baş nazirin istefasını tələb etməyə çağırıb. Qeyd edək ki, Nikol Paşinyanın istefası tələbiyle mitinglər ötən ilin noyabrından davam edir.